sazma. Qaçayev xanımlar və cənablar. İlqar müəllim, çox feyziyab görünürsüz. Deyirəm, ifaçının məharəti ondadır ki, tamaşaçını idarə eləsin və bu gün də Rəvan bu öz iradəsini, öz idarəsi ilə göstərdi və bütün zalı ayağa qaldırdı, otuzdurdu. Yəni ki, onu idarə elədi, alqışlarını aldı. Biz münsiflər heyəti daxil olmaqla və düşünürəm ki, bəlkə nəhayət belə dünya proyektlərində bizim ən qədim musiqinin təmsilçisi olan aşıq sənətinin də qalib olması labid olan bir haldır. Yəni, ola bilər. Çox lütfkarsız. Və eşq olsun Rəvan, sənin ustadına. Mən də ona aşıqıyam. Həmişə mehriban olun. Amin. Güləs hanım. Güləs hanım, söz sizindir. Necə oxudu, necə oynadı? Buyurun, deyin. Hay Rəvan, sən neynirsən valla? Səni biz kəşf elədiyə yenidən. Muğam aləmində bambaşqa, bəstəkar mahnıları və aşıq sənəti. Bugün doğma nəğmələrdə bütün tamaşaçılarımız bilsin ki, tarixdən süzülüb gələn folklorumuz, aşıq sənətimiz helə-belə eləşməyibdir burada. Güləs hanım, bəli. Bayram günündə, final gecəsində başqa necə ola bilərdi? Möhtəşəm, çox möhtəşəm Rəvan. Sənin ifan, sənin ustalığın, o saz ifan, rəqsin, orada aşıqlara məxsus tərzin, onu deyim, aşıqların çünki fərqli bir çıxışı var. Aşıqların ellə danışmağı gözəl qeydlədi İlqar müəllim. Münasibəti, babalar hamısı səndə bugün özünü göstərdi. Halal olsun sənə. İndi nə edəcək, onu biz bilmir yaxı.